innel mu'minuna lladhina idha uzukira Allah wa jalat qulubuhum Sual verilir ki niyyətimizi necə düzəldək? E, Niyyəti e, düzəltmə haqqında eee Fudeyl ibn Ali rahimehullah buyurur ki rahimallahu imran waqafa inda awwali hammihi. Yəni Allah o insana rəhmləsin ki, yəni ilk düşüncəsində dayanar. Yəni hər hansı bir iş görmək istəyir və onda dayanır. İmkan edillahi amdahu. Yəni baxır qəlbinə, əgər Allah üçündürsə addım atır, irəliləyir, yerinə yetirir. Yox əgər Allah üçün deyilsə onu irəlləmir, yerinə yetirmir, onu düzəltmədikcə. Və buradan da, yəni alimlər, eee, əməldən əvvəl nəfsi hesaba çəkməyin mərtəbələrini gətirir. Yəni insan, eee, yəni hər hansı bir, yəni işə başlamazdan əvvəl ə, baxmalıdır ki, ə, yəni o iş xeyirlidir, xeyirli deyil. Əgər iş özü özlüyündə xeyirli deyilsə, o işi etmir. Yox, əgər iş xeyirli bir işdirsə, yaxşı bir işdirsə, yəni yenə ikinci yenə baxmalıdır ki, ona gücü çatır, yoxsa gücü ə, çatmır. Ə, ola bilər, yəni iş xeyirli işdir, əgər gücü çatmadığı bir işdirsə, yenə etmir. Yox, əgər gücü çatdığı işdirsə, yenə dayanır. Onda artıq qəlbini yoxlayır. Yəni Allah üçündürsə, Allah rızası üçündürsə yerinə yetirilir. Yoxdursa, onda yerinə yetirilmir. Ona görə deyilir ki, insanın hər etmək istədiyi iş xeyirli olmaya bilər. Və hər xeyirli olan işdə insanın gücü çatmaya bilər. Və hər gücü çatdığı, hər qadir olduğu işdə Allah üçün olmaya bilər. Ona görə işdən əvvəl insan qəlbinə sual verməlidir ki, bunu nə üçün edir? İnsanların sevgisini qazanmaq üçünmü və ya xol insanların qınağından qaçmaq üçünmü tərif etsinlər deyəmi və müxtəlif məqsədlər ola bilər. Əgər başqa məqsədlərdirsə, onları təmizləmədən o işi etməsin, çünki edərsə, xüsusən də ibadat əməlidirsə, yəni o əməldən insana yalnız yorğunluq qalacaqdır. Yəni savab qalmayacaqdır.